təəssüf ki, Ağdam rayoncular başçısı Vaqif Həsənov öz evinin damını gidip ziyaret edir. Şehidin atasını, onun övladının məzarı ziyaret edilmiş imkan verir. Deməli bir şehidin məzarını ziyaret etmək onun damına deyil. Vaqif Həsənov. Kanalımıza Ağdam rayon sakini Əlzamin Mamedov müraciət edərək deyir ki, onun 91 yaşlı əmsi şəhid olmuş oğlunun məzarını ziyaret etmək üçün rayon üzrə hakimiyyətinin başçısı Vaqif Həsənova müraciət etdiyini, lakin bugün əcən oğlunun məzarını ziyaret edə bilmədiyini bildirir. Şikayetçi deyir ki, icra başçısı işğaldan azad edilmiş ərazilərdə artıq torpaqların satışı ilə məşğuldur. Bundan əlavə olaraq 28 ildə şəhid ailəsi olan əmsinin heç bir evlə təmin edilmədiyini və bərbat şəraitdə yaşadığını bildirir. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Biz də kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mamedov Əlzamin Yunusoğlu. Mənim bura gəlməkdə məqsədim budur ki, əmim Ağdam rayonu Tağbəyli kənd sakili Mamedov Yatov İbrahimoğlu və onun həyat yoldaşı Zeynəb xanım 2021-ci il may ayında müraciət etdi ki, Respublikanın prezidenti və Daxilişlər naziri Ağdam icra başçısı əmimin 91 yaşı olmasını nəzərə alıb, o övladının məzarını, Tağbəyli kəndində dəfin olmuş şəhid övladının məzarını ziyarət etdi. Bununla bu həm çox sayda da elektron poçtadan şikayət müraciət etdik. Təəssüf ki, Ağdam rayoncular başçısı Vaqif Həsənov öz evinin damını gidib ziyarət edir. Şəhidin atasının, onun övladının məzarını ziyarət etmək imkan vermir. Deməli bir şəhidin məzarını ziyarət etmək onun damına dəymir də, Vaqif Həsənovun. Ağdam rayon polis şöbəsi sahibi vəkili göndərir, növbədədir. Nə növbədədir? Sən öz polisini göndərmirsən, şelli narın yığdırdırmırsan, məndə video çəkiliş var, onu təqdim edə bilərəm. Şelli narın yanını satdırmaq üçün polisin axıranasına vermişsən. Sən növbə gözləyirsən, bir o qədər artistlər getdi Ağdamı ziyarət elədi. Hansını razılıq verdiniz? Nə tər razılıq verdiniz? Şəhidin məzarına icazə vermişsiniz? Bunlar şəhidinə niyə düşmançılıq eləyir? Bunlar şəhid ailələrinə niyə düşmançılıq eləyirlər? Bunlar şəhid ailələrinə niyə dərəz salırlar? Ağdam rayonu Təzəkənd kəndində. Şəhidinlə məzar burada olur. 5 kilometr olmaz. Necə olur? Fuqara Seyir rəhmətli oğlu gedir. Əgər o həmin qəbirstanlığı ziyarət edir. Orada mina varsa o niyə gedirdi? Ayıb deyil. Şəhidimizin də məzarı həmin. Bəli, həmin qəbirstanlıqdadır, bəli. Kim gedir Allah canını sağ eləsin. Amma məqsəd də budur ki, niyyət nədir? Məram nədir şəhid ailələrini incitməkdə? Mən bir səndən bir şey də xahiş edirəm. Xahiş edirəm o nastilləri göstər. Vaqif Həsənov gündə bir şəhid ailəsini gedir, böyrünə duruş, foto şəkil çəkdirir. Baş çəkin bu bura. Baş çəkin bu bura, 92-ci ildən bu burada nastildə yaşayır. Nə bu, nə Vaqif müəllim, nə ondan qabaqilə, heç biri bunu eləməyir. Ağdam icra başçısı foto şəkillə özür reklam edir, güya kişinin oğlu işləyir. Mən başa düşə bilmirəm, bunlar bu şəhid ailələrin bir dövlətdə prezidentə qarşı niyə qaldırırlar? Məqsədləri nədir? Bunu cənab prezident təyid edib ki, gitsin rayonda işləsin, şəhid ailələrsin dinləsin, vətəndaş məmnunluğu yarasın, yoxsa vətəndaş narazılığı yarasın. Vaqif Həsənov yaxşı bilir ki, Ağdamın işğal olunmamış, azad olmuş torpaqlarını hələ tam azadlığa keçməyib, o torpaqları satıb qufça verir. Utanmır. Ayıb deyil ha. İnsan nə qədər düşünməz ya, şəhid ailəsinə qarşı. Digərinə də hədələyir Vaqif Həsənov. Məhkəməyə verir. Hara verirsən verir. Məhkəməyə verirsən ki, mən gedib dədəmin xarabasını ziyarət eləyə bilmirəm. Şəhid ailəsinin məzarını gedib ziyarət eləyə bilmir. Bu da onun bir qohumudur bu, deyil mi? Orada indidir, şək. Mən Qazi Həsənov Həsən Məhədoğlu, Ağdam rayonu Tağbəyli kəndində. Şəhid atası da, şəhid atası. 28 ildir ki bir yerdə yaşayırıq, burada yaşayırıq. Məcbur köçün düşəndən. O gündən bu günə kimi bu şəhid ailəsinin qapısını nədir? Dövlət nümayəndəsi açmayıb, nə də bir yardım edilməyib. Heç bir yardım edilmir. Nə evlə təmin edilib, yaşadığı ev budur. Ha, bu vəziyyət. Yaşadığı ev budur. Budur. Qonaq evidir, dost evidir onun. Bu da 28 ildir şəhid ailəsinin yaşadığı ev budur. Öz oğlunun məzarını ziyarət etmək istəyir. 28 ildən sonra alınmış torpaqlarımızda öz hər bir şəhidinin məzarını ziyarət etmək istəyir. Amma necə müraciət etməyinə baxmayaraq hələ də ki, laqeyt yanaşırlar. Əcavi vəkil gəlir ki, sən Allah yazma biz incidirlər. Şəhidli narını yığmağı incitsinlər də sənin. Mən üzüm tuturam hörmətli prezidentimizə, Daxilişlər nazirimizə. Ayıbdır, xahiş edirəm bu rayon, Ağdam rayonunda təyin etdiyiniz bu məmur öz başına Allah son qoyulmasə kömək darıq edəsiniz. Ağdamın icra başçısı gedikdə atasının, Allah rəhmət eləsin ölübsə, torpağını, evini, daxalını ziyarət eləyə bilir. Şəhid ailəsi qəbirini ziyarət eləyə bilir. Bunu niyə ikilik yaradırlar? Sən köyünə şəhidsən. Şəhidin köyünə təzəsi olur ha.